Ağcabədi rayon Mərkəzi Xəstəxanasının əməliyyat bölməsinin müdiri Həbib Məmmədov və reanimasiya şöbəsinin müdiri Ruhəngiz Kərimbəylinin cinayət işi üzrə məhkəmə prosesi başa çatıb. Teleqrafın əldə etdiyi xəbərə görə Həbib Məmmədov və Ruhəngiz Kərimbəylinin xidməti vəzifələrini lazımi qaydada yerinə yetirməyiblər. Onların göstərdikləri qüsurlu xidmət Qırımxan Qasımovun ölümü ilə nəticələnib. Həmçinin cinayət məsuliyyətindən azad olmaq məqsədi ilə Həbib Məmmədovun iş üzrə şahiddə pul ilə ələ almasına əsaslı şübhələr müəyyən edilib. Həbib Məmmədova Cinayət Məcəlləsinin 299.1 şahidin yalan ifadə verməsi məqsədi ilə onu pulla ələ alma və 314.2 səhlənkarlıq zərərçəkmiş şəxsin ölümünə səbəb olduqda, Ruhəngiz Kərimbəyliyə isə Cinayət Məcəlləsinin 314.2-ci maddəsi ilə ittiham elan edilib. İş üzrə təqsirləndirilən şəxs qismində ifadə verən Həbib Məmmədov özünü ittiham üzrə təqsirli bilməyib. O bildirib ki, 2021-ci ildən həkim cərrah işləyir. 2022-ci ildə Qırımxan Qasımov rayon Mərkəzi Xəstəxanasının acil bölməsinə daxil oldu. Xəstə acil bölmədə İlk müayinələrdən keçdikdən sonra növbəti həkim olduğumdan saat 16:15-də cərrahiyyə şöbəsində mənə təhvil verildi. Qırımxan Qasımov təhvil verilən zaman 4 dərəcə travmatik şok vəziyyətində idi. Bundan əlavə alternativ təzyiqi 60-30 həddə idi. Arterial təzyiqi aşağı olması səbəbindən onu əməliyyat etmək mümkün deyildi. Xəstəyə ilkin olaraq təzyiqin normallaşdırılması məqsədi ilə tibbi müdaxilələr oldu. Pnevmatorikoz üçün xəstənin sağ tərəf orta köpücük xətti ilə 3-cü qabırğa arasında drenaj yerləşdirildi. Daha sonra sol tərəf körpü çukaltı venaya mərkəzi vena kateri qoyuldu. İlkin müdaxilələrdən sonra Qırımxan Qasımovun arterial təzyiqi 75-40 həddinə qaldırılsa da əməliyyat üçün həmin hədd yetərli olmadı, deyə Həbib Məmmədov ifadəsində göstərib. Təqsirləndirilən şəxs qeyd edib ki, Qırımxan Qasımov daha sonra stabil vəziyyətdə reanimasiya şöbəsinə yerləşdirilib, şöbədə ona dərman və iynə inyeksiya olunub. Lakin Qırımxan Qasımovu ani şəkildə patoloji tənəffüs keçirib, göstərilən yardımlara baxmayaraq onun həyatını xilas etmək mümkün olmayıb. Rayon Mərkəzi Xəstəxanaya daxil olan zaman onun sağ tərəfində 7, 8 və 9-cu qabırğa altı sınmış vəziyyətdə olub, sol bazu nahiyəsində elektrik yanığı, qarnının sağ yarısında elektrik yanığı, sağ kürək nahiyəsində göyərmə və qançir, sağ göz almasında qansızma vardı. Həm yıxılması, həm də elektrik zəryanı vurması səbəbindən Qırımxan Qasımovu travmatik şok vəziyyətinə düşmüşdü, deyə o ifadəsində göstərib. Təqsirləndirilən şəxs qeyd edib ki, 2023-cü ilin mart ayında Rəşad Abbasov və Adil Məmmədovun yaşadığı fermaya gedib. Rəşad Abbasov məndən ərizə yazmağı xahiş etdi. Bildirdi ki, həmin ərizəsini baş prokurorluğa göndərəcək. Ancaq ona pul və digər vasitə təklif etməmişəm. Rəşad özü hadisəyə şahid olduğunu, hadisənin fermadakı transformatorda baş verdiyini dedi. Bildirdi ki, Qırımxan Qasımov transformatorda iş görən zaman onu elektrik zəryanı vurub, daha sonra yıxılaraq betona dəyib. Bundan sonra onu xəstəxanaya aparıblar. Fermada həmin gün ərizə yazılmadı, deyə Həbib Məmmədov ifadəsində göstərib. Həbib Məmmədov bildirib ki, 2023-cü ilin aprel ayında
60 manat dəyərində meyvə tərəvəz və şirin içkilər alaraq dostu Raufla birgə Rəşad Abbasovun yaşadığı ünvana gedib. Aldıqlarımızı ona verdik. Daha sonra dostu Rauf yuxarıda göstərilən məzmunda ərizə yazdı. Rəşad ərizəyə qol çəkdi. Ərizə onun sözləri ilə yazılmışdı. Bir müddət sonra Rəşadla telefonla danışan zaman rayon prokurorluğuna şahid qismində çağırıldığını söylədi. Bu işdə nə xeyri olacağını soruşdu. Mən isə cavabda, get şahid kimi nə görmüsənsə onu danış. Sonra səninlə necə lazımdırsa görüşəcəm, xeyrini görəcəksən dedim. Rəşad mənimlə razılaşdı. Ağcabədi rayon prokurorluğuna şahid qismində ifadə verəcəyini bildirdi. Rəşada dediyim sözlərin mənasının o idi ki, vicdanlı bir insan kimi bir-birimizi tanıyacağıq, xeyri də məni tanımaq olacaq, deyə Həbib Məmmədov ifadəsində göstərib. Digər təqsirləndirilən Ruhəngiz Kərimbəyli də özünü ittiham üzrə təqsirli bilməyib. Xocavənd rayon məhkəməsinin hökmü ilə Ruhəngiz Kərimbəyli və Həbib Məmmədovun hər biri 1 il müddətinə dövlət və yerli özünü idarə etmə orqanlarında rəhbər və maddi məsul vəzifə tutmaq hüququndan məhrum edilib. Onlar 2 il müddətinə azadlığın məhdudlaşdırılması cəzası və 1000 manat cərimə cəzası alıblar. Təqsirləndirilən şəxslərin hər birinin üzərinə yaşayış yeri olan evi hər gün saat 22:00-dan 07:00-a dək tərk etməmək, elektron nəzarət vasitəsini gəzdirmək, həmin vasitəni işlək vəziyyətdə saxlanılması üçün ona xidmət etmək, yaşadığı Ağcabədi rayonu ərazi hüdudlarını tərk etməmək, müvafiq məhkəmə qərarı olmadan yaşayış yerini dəyişdirməmək, habelə cəzanın icrasına nəzarət edən orqanı iş yerinin dəyişdirilməsi barədə əvvəlcədən məlumatlandırmaq vəzifəsi qoyulub. Təqsirləndirilən şəxsin vəkilləri apellyasiya şikayəti veriblər. Vəkillər müvəkkillərinin əməllərinin sübuta yetirilmədiyini əsas gətirərək onların barəsində bəraət hökmünün çıxarılmasını istəyiblər. Bundan əlavə, zərərçəkmiş şəxsin hüquqi varisi də apellyasiya şikayəti verib, o da təqsirləndirilən şəxslərin barəsində bəraət hökmünün çıxarılmasını istəyib. Tərəflərin şikayətinə Şirvan Apellyasiya Məhkəməsində baxılıb. Hakim Pərviz Hacıyevin sədrliyi ilə keçirilən kollegiyada qərar elan edilib. Qərara görə şikayət təmin olunmayıb.